oyundan sonra çox güc sərf etdiniz. Oyun çox ağır keçdi. Bu oyunla bağlı fikirlərinizi öyrənmək istəyirik. Buyurun. Mən bilirdim çox ağır oyun olacaq. Həm bizdə, həm də onlarda cavan uşaqlar çoxdur. Düz onlarda biraz təcrübəli oyunçular çoxdur. Bilirdik ağır oyun keçdi. Həm də səfər görüşüdür. Həm də meydançı süni meydançı idi. Yenə də çalışdıq, vuruşdu, tez bir zamanda bir gol bıraxdıq. Yəni onu gözləmirdik. Sonra nə qədər vuruşdu, çalışdı, gol bıraq. Sadəcə bir gol vura bildik. Yenə də şanslarımız oldu vurmağa, amma heç nə reytisi qutardı. Rasim, buraxılan goldan sonra sanki peşmanlıq hissi səndə hiss olunurdu. Çünki məhz sənin qayda pozuntusundan sonra cərimə zərbəsi təyin olundu. Bax, bu epizodda fasilədə məhkinin sənə hər hansı bir iradə olmadı ki? Yox, heç bir iradə olmadı. Sadəcə hələ bilinmir, orada 50-50 idi, heç verməyə də bilərdi. Çünki mən heç bir topun oyuna yol verməmişdim. Sadəcə sudyan 3-2 idi, verdi cərimə zərbəsi.